Hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Siz Laser televiziyasında Retro Lounge proqramına baxırsınız. Bu dəfə mən Tofiq Əsənsoy, daha bir Azərbaycanın tanınmış xanəndə ifaçısı, gözəl xanım ifaçımız Tükəzban İsmailovanın həyat və yaradıcılığına nəzər salacaq. 1923-cü ildə, dekabrın 21-də doğulan Tükəzban İsmailova Bakıda yaşayıb yaradıb və Bakı Xanəndəlik Məktəbinin davamçılarından biri hesab olunur. 1942-ci ildə o, Bakı Musiqi Texnikumunu bitirəndən sonra yaradıcılıq fəaliyyətinə start verir. Onu da demək lazımdır ki, onun müəllimi Azərbaycanın tanınmış xanəndələrindən biri, artistlərindən biri Hüseynqulu Sarapski. Məhz belə bir məktəbi keçən şəxsin yaradıcılığı seçilən olmalı idi və oldu da. Musiqi Texnikumunu bitirəndən sonra Tükəzban xanım İsmailova Azərbaycan Dövlət Televiziya və Radiosunun xorunda eyni zamanda Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında Salist ismində çalışır. İstərdim verilişimizə Tükəzban İsmailovanın ifasında gözəl bir mahnı ilə başlayaq. Ağabacı Rızayvan bəstələdiyi Ey Pəri mahnısı. Şair Zeynalı Lale'den
Kazman xanım İsmailovanın ifa manerası, onun orta zil səsini bəyənilər sırasında süslü olaraq bəstəkar Azərbaycan klasik musiqisinin banisi Üzeyir bəy Hacıbəylinin adını qeyd etməliyik. Üzeyir bəy Hacıbəyli bir çox mahnılarını məhz Kazman İsmailova üçün yazmışdı. Məsələn, Qara Göz mahnısını misal göstərmək olar və yaxud Şəfqət bacısı mahnısını baxmayaraq ki, bu mahnıları sonradan Sara Qədimova da ifa etmişdi. Amma bunu qeyd etmək lazımdır ki, bu mahnılar məhz Kazman İsmailova üçün yazılıb. Ardınca Kazman İsmailova ötən əsrin 50-ci, 60-cı illərində bir çox digər bəstəkarlarla da çalışıb. Onların bəstələdiyi məşhur mahnıları ifa edib. Amma Üzeyir bəyin bəstələdiyi bu iki mahnı onun repertuarında ən seçilən mahnılardan olub. İstərdim elə Qara Göz mahnısı ilə verilişimizi davam etdirək. Saçaq düz Yanıma gəlibsiz Qara göz, qara göz Yanıma gəlibsiz Qara göz, qara göz Məni gəlməz anlat Eləmə gözəm yer Məni gəlməz anlat Eləmə gözəm yer Məni gəlməz anlat Eləmə gözəm yer Nə qədər gözəlsən Kazman İsmailovanın yaradıcılığından danışarkən biz mütləq onun ifasında seçilən kiçik həcmli muğamların da rolunu qeyd etməliyik. Məsələn, Qatar muğamını, Heyratı muğamını, Şahnaz, xaric tekar muğamlarını o çox böyük peşəkarlıqla ifa edir. Kazman İsmailova istər Azərbaycan Dövlət Filarmoniyasının solisti olarkən, istər Azərbaycan Dövlət Radiosunun xorunun solisti olarkən, istər Azərbaycan Dövlət Qastol Konsert Birliyinin solisti olarkən Azərbaycan muğamlarını, xalq mahnılarını uğurla bir çox xarici ölkələrdə ifa edərək vətənimizi təmsil edir. Məsələn, Almaniyada, Polşada, Türkiyədə, İranda, İraqda, Əlcəzairdə Azərbaycan musiqisini yaşadıb yüksəklərə qaldı. Verilişimizin gedişatında istərdim ki, Kazban İsmailovanın ifasında Cahangir Cahangirovun bəstələdiyi Buludlar adlı mahnıya qulaq asaq. Üstündən sona tək süzərsən
görülen türge iner narın üzersen. Nece hoş görülen türge iner narın üzersen. Akan bulutlar halkal bulutlar küllere şişleyer ey gül. Gözünde ağlar gümüş bulağlar, duman duman duman. Aman aman dağlara duman bir ebedi mihman. Aman aman dağlara duman bir ebedi mihman. Yaylarda yanar aram, aranda üşürsem sana and içirem, tezgahlarım beni üşürsen. Sana and içirem, tezgahlarım beni düşürsen. Akan bulutlar, kalkan bulutlar güllere şişleyer ey gül. Gözünde ağlar gümüş bulaklar, duman duman duman. Aman aman dağlara duman bir ebedi mihman. Aman aman dağlara duman bir ebedi Kazban İsmailova'nın yaracılığına danışarken biz mütləq və mütləq onun həyat yoldaşı, istedadlı Tarzən Həbib Bayramovun da adını çəkmək. Belə ki, onlar uzun müddət ailəli olublar, bir-birinə olan dərin sevgiləri, məhəbbətləri həmişə hiss olunur. Hətta səhnədə də onlar bir-birlərini musiqiçi olaraq elə asan başa düşürdülər ki, hiss olunur ki, bu anlayışın arxasında güclü bir sevda və məhəbbət var. Və elə alınır ki, Həbib Bayramov dünyasının dəyişəndən sonra Kazban İsmailova demək olar ki, oxumur və ölümünün sonuna qədər o yaradıcılığını sırf pedaqoji fəaliyyət istiqamətində qoyur. İncəsənət gimnaziyasında uzun müddət Kazban xanım dərs deyir. Kazban xanımı həmişə Həbib Bayramovun rəhbərlik etdiyi gözəl bir ansambl müşahidə edib, o ansamblda bir-birinə maraqlı musiqiçilər olub.
simli aletlərin üstünlüyü təşkil etdiyi bu ansamblin müşayiəti ilə Cəzban İsmayılova gözəl bəstəkar və xalq mahnılarını ifa edir. İndi elə onlardan birini qulağa saxlayın. Ramiz Mustafayevin bəstələdiyi Elə Onu Gözləyirəm mahnısı. Yeri gəlmişdir. Cəzban İsmayılova öz həmkarları, müasirləri Sara Qədimova, Şövkət Ələkbərova ilə müqayisədə az mahnı oxuyur. Biz bunu onunla əlaqələndirə bilərik ki, Cəzban İsmayılova ifa etdiyi kiçik həcmli muğamlarla bir növ öz sözünü demişdir. Şahnazı ilə, qatarı ilə, vaxt və yaxud seyyahı ilə artıq hamı onu yaxından tanıyırdı və məhz bu muğamlarla onu sevirdilər. Odur ki, Cəzban İsmayılova muğamlarla qazandığı bu reytingi
qoruyub saxlamaq istəyirdi və repertuar seçiminə olduqca diqqətçilik yanaşırdı. Yaradıcılığının 65 ilini tamaşaçı sevgisini məhz o ifa etdiyi Çiyacmi muğamlarla qazanmışdı əsas etibarilə. Amma buna rəğmən onun ifasında gözəl mahnılar, təsniflər də bugün də aktuallığını qoruyub saxlayır. Məsələn, onlardan biri Bəhram Nəsibovun bəstələdiyi gözəl bir çağırgər təsnifidir. Saf eşkim, qəlbim sənin yadigarındır. Eşkim doygun senin yadigarındır Yuhusuz gecem senin intizarındır Saf eşkim doygun senin yadigarındır Yuhusuz gecem senin intizarındır Bu derdimden sen habersizsen Sen ki şensen yar, kədərsizsən Görən deyir hansı bəxtiyarındır Görən deyir bu hansı bəxtiyarındır El işində xar oldum, dilə düşdüm, kar oldum El işində xar oldum Dilə düşdüm, car oldum Qorxuram yar deməyə Əcəb bəxtiyar oldum Qorxuram yar deməyə Əcəb bəxtiyar oldum Məndən küsmüsən Səbrim kəsmüsən Könlüm dolu giləydir Rəhmin olsun yar İnsaf da yaxşı şeydir, rəhmin olsun ya. Eşkim duyum senin yadigarındır.
Kəzvan İsmailovanın ifasında adını çəkdiyimiz Şiəcmi muğamlarından Şahnaz, Xaric Seyyar, Qatar xüsusi seçimləri dedik. Amma burada bu üç muğam arasında Qatarı xüsusi vurgulamaq istəyirdim. Belə ki, Qatar muğamını çoxları ifa edib. Belə Şövkət xanım da ifa edib, Sara Qədimova da ifa edib. Amma Kəzvan xanımın adı gələrkən ilk növbədə Qatar yada düşürdü öz həmkarlar arasında. Və deyilənə görə o zaman konsertlərdə əgər Kəzvan xanım çıxıb Qatar ifa edirlərsə, ondan əvvəl və ondan sonra ifa edəcək müğənnilər bir həyəcan keçirirdilər ki, necə möhtəşəm bu xanım bu peşəkarlıqla Qatarı ifa edir. Əgər biz Qatardan danışdıqsa, o zaman mütləq və mütləq Kəzvan İsmailovanın ifasında Qatar muğamına da qulaq asmalıyıq.
Yazvan İsmailovadan danışarkən biz onun övladı, Azərbaycanın tanınmış estrada müğənnisi İlhamə Quliyevanın adını mütləq çəkməliyik. Bəli, məhz İlhamə Quliyevanın anası bugün haqqında söhbət açdığımız Yazvan İsmailova. Demək, 1942-ci ildə Məzahir Quliyev ilə Yazvan xanım İsmailova ailə qurur. Məzahir Quliyev hüquqşünas idi və Lənkəranda fəaliyyət göstərən bir prokuror idi. Və onların izdivacından bir il sonra İlhamə Quliyeva dünyaya gəlir. Amma elə alınır ki, Yazvan İsmailova ilə Məzahir Quliyevin ailə həyatı uzun çəkmir. Və demək olar ki, İlhamə Quliyeva uşaqlıqdan Tarzən Həbib Bayramovun tərbiyəsi altında böyüyür. Onu da vurğulayım ki, İlhamə Quliyevanın musiqi zövqünün formalaşmasında anası ilə yanaşı Həbib Bayramovun da xüsusi əməyi və rolu var. İndi isə gəlin, Ramiz Mirşinin bəstələdiyi Sənin Vüqarın Mənəm mahnısına Yazvan İsmailovanın ifasını bulasaq.
Cazman İsmailova bir neçə filmdə də öz səsi ilə tamaşaçılarını sevindirə bilir. Elə başlayaq onun özü haqqında çəkilmiş filmlə. Okyan Ürəkdə filmi 2003-cü ildə çəkilib və onun yaradıcılığından bəhs edir. 2001-ci ildə isə Xan Şunskiyə həsr olunan Havalansın Xanın səsi filmində Cazman İsmailovanın ifasını dinləmək mümkündür. Amma onun filmdəki ifalar arasında ən yadda qalanı Üzeyir bəyin Eyni adlı operetta sahnesinde 1956-cı ildə çəkilmiş Azərbaycanın ilk rəngli bədii filmi Olmasın bu olsundakı çıxışıdır. Və elə özü də orada həm ifa eləyir, həm də çəkilir. Gəlin həmin kadrlara birlikdə baxaq. Hörmətli tamaşaçılar, bugün Retro Lounge proqramında biz Azərbaycanın tanınmış xanım xanımız, gözəl ifaçı Cazban İsmailovanın yaradıcılığına nəzər salaq. Bu xanımın ifasında verilişimizdə vurğuladığımız kimi kəsmə şikəstə ən uğurlu variantlardan biri kimi hesab olunur. Və istərdim bu kompozisiya ilə, bu kəsmə şikəstə ilə verilişimizə son qoyaq və özü də mən bunu duet ifadə sizə səsləndirəcəm. Filarmoniyada çəkilən nadir və maraqlı lent yazılarından biri formasında. İslam Rızayev və Cazban İsmailovan duet formasında ifa etdiyi kəsmə şikəstə ilə sizinlə sağlaşır. Sağ olun. Ay gözəl xanım incimişəm bir də danışdırma məni Ay kız ay kız kurban olum
çəkər çəkil qaldı. Sən mən azalım balası, mənə yar olmaz. Sən mən azalım balası, mənə yar olmaz. Başımı